Həmas hərbi qruplaşması İsmail Haniyənin Tehranda öldürüldüyünü təsdiqləyib. Xarici medianın yaydığı məlumata görə bu barədə təşkilat açıqlama yayıb. Haniyə Tehranda siyanistlərin hücumu nəticəsində öldürülüb. Həmas liderinin öldürülməsi sadəcə qorxaqlıqdır. Bu, cəzasız qalmayacaq deyə məlumata qeyd olunub. Liderin ölümünün ictimaiyyətə geniş təsir göstərdiyini bildirən qruplaşma rəsmiləri yaxın şərqdə gərginliyin daha da artacağını vurğulayıblar. Xatırladaq ki, İsmail Haniyə İranın paytaxtı Tehran şəhərində suiqəst nəticəsində öldürülüb. İslam İnqilabı Keşikçilər Korpusunun yaydığı məlumata görə rəhbərin Tehrandakı iqamətgahı raket atəşinə tutulub. Hücum nəticəsində Haniyənin bir mühafizəçisi də həlak olub. Hadisə ilə bağlı araşdırma aparılır. Nəzərinizə çatdıraq ki, iyulun 13-də İsrailin baş naziri Benyamin Netanyahu Həmas rəhbərini hədələyib.